48 yaşlı Məmməd Mustafayev rayon sakini olan bir qadına rayon ərazisində torpaq sahəsi satacağı barədə yalan vədlər verərək onun 30 min manat pulunu dərəduzluq yolu ilə ələ keçirib. O, Quba rayon polis şöbəsi əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbiri nəticəsində saxlanılıb. Adı çəkilən şəxs ikinci dindirilmə zamanı törətdiyi cinayət əməllərini etiraf edib. Mən götürdüm ondan 30 mini, torpağın sənədləri zancı gəzdim, yəni hazırlaya bilməmişəm, çətinlik çəkirəm. İndi yəni pulu da xərclədim o torpağın dalınca sağa sola, yəni öz şəxsi işlərimə. Dedim, satarım torpaqdan, alaram əlavə pul. Peşmanam, yəni belə bir çatışdırmamazlığıma görə. İndi çox xahiş edirəm, mənə vaxt verin ki, mən onu... Məmməd Mustafayevin ətrafında aparılan tədbirlərlə onun digər cinayətlərinin də üstü açılıb. Belə ki, o müxtəlif vaxtlarda daha 3 rayon sakinini eyni yolda aldadaraq onların ümumilikdə 33 min manat pulunu dərdüzlük yolu ilə mənimsəyib. Polis əməkdaşları Məmməd Mustafayevin digər analoji cinayətlərdə də iştirakını istisna etmir. Faktla bağlı araşdırma aparılır.